Hamıya salam, növbəti unboxing videosuna başlayırıq və bugün mənim sizə unboxing edəcəyim və göstərəcəyim avadanlıq Tilta Mini Madbox'dur. Güzgülü və ya güzgüsüz kameralar üçündür. Qiyməti 99 dollardır. Digər Madbox'lara baxanda 2 dəfə, 3 dəfə, hətta bir neçə dəfə ucuzdur. Həm də keyfiyyətlidir. Bağlayacağım kameranın üstünə. Mən bunu öz kameram üçün almışam, Sony kamerası üçün. Siz də ala bilərsiniz, istifadə edə bilərsiniz. Amma ilk öncə unboxing eləyək və görək içində nə var. Getdik. Budur bizim Madbox'umuz. Karopka, sadə bir karopkadır. Üstündə əlbəttə ki, paket var idi, mən onu çıxartmışam. Və açıq görək içində nə var. İçində 4 ədəd perixadnik var, hansı ki obyektivləri keçir. 72, 67, 82 və 77 mm diaqonalı olan obyektivlər üçündür. Mən 24-105 işlədirəm və onun üçün 77 mm diaqonal olan bu perixadniki istifadə edirəm. Başqa Madbox'un özüdür. Üstü karbondur. Deməli, burada açıb bağlamaq üçün, deməli, perixadniki bura taxandan sonra açıb bağlamaq üçün belə bir yer var. Üstündə bunun qapağını, Madbox'un qapağını açıb bağlamaq üçün belə bir yer var. Hansı ki, bunu açırıq, istədiyimiz yerdə saxlayırıq və bununla bağlayırıq. Və salam. Ondan sonra belə qalır. Və əlavə filtr də keçirə bilərsiniz, onun üçün də yer var. Bu arada sual verə bilərsiniz ki, bunu obyektiv saxlayırmı, yəni ağırlıq etmirmi? Yox, ağırlıq etmir, çox yüngüldür, rahat obyektivə salıb istifadə edə bilərsiniz. Bundan əlavə burada 2 ədəd 6 guşəli açar var, biri balacadır, biri böyükdür. Bu nə üçündür? Belə bir şey də var və burada bu da var. Bunlar nə üçündür deyəcəksiniz, indi bunu da göstərəcəm mən sizə. Başqa bir şey yoxdur burada. Bunun altında belə bir yer var, hansı ki bunu bağlayırıq ora. Bunu keçirdik bura. Bunu belə bağlayandan sonra bunu kameranın altına bağlayırıq. Yəni, bu o zaman lazım olur ki, Madbox daha ağırdır və onu obyektiv saxlaya bilmir. Ona görə bunu biz bağlayırıq kameranın altına. Amma bu bizə hal-hazırda lazım olmayacaq. Və bir şey də üçündür, əgər sizdə follow focus varsa, bunun üstündə follow focus bağlayırsınız, onu da keçirirsiniz kameraya. Əgər heç birini istifadə eləmirsinizsə, mən məsəl üçün bunu istifadə eləmirəm. Ona görə yalnız bunu kamera bağlayıram və istifadə edirəm. İndi isə kameranın üstündə bağlayacağım və göstərəcəm sizə necə bir şey əmrə gəlir. Dediyim kimi, buradan 77 mm perixadniki götürürük. Və salam, belə bir şey əmələ gəlir. Bunu açırıq, bunu qaldırırıq və bağlayırıq. Bu qədər unboxing elədik, belə bir şey əmələ gəldi. Kamera 6300, düzlü qrip var altında, 24-105 və Tilta Mini Madbox. Mən almışam, istifadə edirəm, heç də peşman deyiləm. Əksinə, çox xoşuma gəlir, siz də ala bilərsiniz, istifadə edə bilərsiniz. 99 dollar dediyim kimi, digər Madboxlardan çox ucuzdur və daha keyfiyyətlidir. Madbox desəz nə üçündür? Çöldə əgər çəkiliş eləyirsinizsə, hava günəşlidirsə, bunun vasitəsilə siz günəşdən düşən işıqları, şüaları tənzimləyə bilərsiniz və ondan da əlavə kameranı daha profesional göstərir, daha qəşəng göstərir. Videoqraflar yəqin ki, mənim başa düşəcək. Bu qədər, növbəti unboxing videolarında və yaxud da digər vlog videolarında görüşərik. Öz-özə yaxşı baxın, sağ olun.